Yola saldığımız həftənin ən mühüm iqtisadi hadisələrindən biri də onlayn formatda keçirilən Fintech Summit-i oldu. Azərbaycanda ilk dəfə belə formatda təşkil olunan tədbir 2 gün davam edib və əsasən bank və ödəniş ekosistemində yeni trendlər, innovativ həllər, fintechlər və təhlükəsizlik mövzusuna əhatə edib. Summitdə hədəflər və əldə olunan nailiyyətlərlə bağlı əməkdaşımız Rövşən Əliyev video material hazırlayıb, izləyək. Summit ilk dəfə olaraq virtual standlar, networking xüsusiyyətlərinə malik xüsusi platform üzərində keçirilib. Tədbir Visa Beynəlxalq Kart Təşkilatı ilə tərəfdaşlıq çərçivəsində Azərbaycan Mərkəz Bankı, Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirliyi və İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin dəstəyi ilə baş tutub. Summitin daha bir özəlliyi auditorium otağına daxil olaraq panel müzakirələrini dinləmək və spikerlərə sual vermək, exhibition otağına daxil olaraq virtual sərgidə iştirak etmək, həmçinin networking otağına daxil olaraq digər iştirakçılarla ünsiyyət qurmaq imkanı olub. Bəs hədəf nədən ibarətdir? Belə platformaların hədəfi iştirakçılara və iştirak edən şirkətlərə öz işgüzar əlaqələrinin daha səmərəli qurulması, real həyatda keçirə bilməyən tədbirlərin virtual məkanda real tədbirlərə uyğun səviyyədə keçirilməsi məqsədini daşıyır. Son dövrlərdə bank sistemində rəqəmsal transformasiyanın dərinləşməsi, bu sahədə katalizator rolunu oynayan Mərkəzi Bank tərəfindən banklarla qarşılıqlı əməkdaşlıq çərçivəsində həyata keçirilən uğurlu islahatlar rəqəmsal ödənişlərin inkişafına müsbət təsir göstərir. Həmçinin ani ödənişlər sisteminin blockchain texnologiyası əsasında rəqəmsal identifikasiya sisteminin istismara verilməsi, normativ hüquqi bazanın mütəmadi əsasında təkmilləşdirilməsi üzrə atılan addımlar nəticə verməkdədir. 2020-ci ilin ilk 11 ayında ödəniş kartları ilə həyata keçirilən nağdsız ödəniş əməliyyatlar hesabat dövründə illik müqayisədə 1,3% bəndi artaraq 22%-ə yüksəlib. İlk dəfə olaraq keçən il ərzində ödəniş kartları ilə aparılan əməliyyatlarda nağdsız əməliyyatların payı 50% ötmüşdür, 60%-ə yaxın olmuşdur. Bu kartlar vasitəsilə nağdlaşdırmanın payı isə 40% olmuşdur və bu da pandemiyanın da eyni zamanda təsiri həmçinin aparılan geniş miqyaslı işlərin nəticəsidir. Fintech Summit Azərbaycandakı bütün bank rəhbərlərinin iştirak etdiyi yeganə maliyyə bank tədbirdir və 9 paneldən ibarət olub. Tədbir tənzimləyici orqanın, bankların, fintechlərin, assosiasiyaların, beynəlxalq maliyyə təşkilatlarının, yerli səfirliklərin, akademik dairələrin, tanınmış şirkətlərin rəhbər nümayəndələrini, qərar qəbul edicilər və influencerləri bir araya gətirir. Rövşən Əliyev, Əli Rzayev, İqtisadiyyat Xəbərləri.